Bu həftə Yaşıl Kimyaçılar Klubunun keçirdiyi gündəlik istifadə olunan məhsulların araşdırılması layihəsi ilə yadda qaldı. Layihə iki hissədən ibarət olub, həm məlumat xarakterli, həm də yarış tipli oldu. Komandalar parça, şampunlar, qida əlavələri və onların orqanizmə təsiri kimi mövzularda çıxış etdilər. Hər komanda münsiflərin qarşısında əyani şəkildə eksperiment etdilər. Münsiflər, klubun məsləhətçi müəllimi Tural Abdullayev, Kimya Mühəndisliyi Departamentindən Cavanşir Salmanov, Agil Məmmədov, Əsrar Şeyx, klublar üzrə koordinator Nicat Məmmədov idi. Sonda parçalar mövzusu birinci yerə layiq görüldü. Tədbirimizin mövzusu gündəlik istifadə olunan məhsulların araşdırılmasıdır. Burada əsasən tələbələr ön plandadır. Tələbələr müxtəlif mövzular haqqında, məsələn, qida ola bilər və yaxud da ki, içəcəklər haqqında müxtəlif sunumlar hazırlayırlar və təşkil etdiyimiz tədbirdə bu sunumlarını həyata keçirdilər. Ülviyə Yusifli, Cavanşir Yusifoğlu, Qafqaz TV.